Manaf Ağayevin aktorluğuna söz ola bilməz. O bayaq deyirdi, sağ qandan gələn, genetikadan gələn. Sevirəm, hə. Çəkilə bilərəm. Çəkilməmiz. Yəni... Qurdlar vadisinə yaraşa. Bəli, bəli. Hə, Məcid? O, mafya babası. Əslində, Şaban dediyimiz bu yaxınlarda elə bir filmə mən dəvət elədi. Əslində, əvvəl söz vermişdim. Sonra dedim, yox, gedib gələ bilməyəcəm. İşlərim çoxdur. İstəmişdi, özə ki, demək olar ki, danışmışdı film. Kriminal fason, elə orada mafya batısı kimi. Oynaya bilərdim. Ancaq vaxtım olmadı. Ama Manafəlim, mən təklif eləyərəm ki, valla, əgər senari yaxşıdırsa, ondan sonra rejissoru yaxşıdırsa, yəni keyfiyyətli filmdirsə, valla çəkilin. Məcid təklif eləsə qəbul eləmək. Birinə çəkəcək, o bizlərə çəkəcək. O bir xatirədir qalır. Yox, təbii ki. Yaxşı olan da, yoxsa uşaq deyirsə filmdə yalandan onun ara doldurmaq üçün yox. Yəni, yaxşı səviyyəli nəysə, yaxşı da məşq eləyib, yaxşı təkrar məşq eləyib, özün baxırsan da təbii ki, necə oxuduğun kimi. Mən elə gəl ki, filmin uğuru 99% onun ssenarisindədir və yığıldığı sastavdandır.